Yasamalda ipoteka ilə 3 otaq studiya, tam göl mənzərəli mənzil axtaran müştərilərin nəzərinə. Salam hörmətli izləyicilər. Bu gün sizə təqdim edəcəyim mənzil Yasamalda Müstəqillik küçəsi 3 nömrəli asan xidmətin arxası Mida yaşayış kompleksinin yanında olan Qanlı gölün yanında tam yerləşən Kristal Abşeron Park Yasamal 2 layihəsindədir. Mənzilimiz 16 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir və hündürlüyü normaldır. Mənzilin ümumi sahəsi 71,14 kvadrat metrdir. 3 otaq studiya proyekti verilib. Hal-hazırda eyvandan baxışı sizə göstərdim. Mənzilin zal hissəsi zal studiyadır. Mətbəx burada nəzərdə tutulub. Və qeyd edim ki, mənzil tam təmirli təhvil veriləcək. Mənzildə yekunlaşma işləri gedir. Mənzilin kiçik yataq otağı və eyvana çıxış mövcuddur. Mənzilin ümumi olaraq sanuzel sanitar qovşaq və mənzilin böyük yataq otağı. Mənzilin 3 otağında da gölə tam panoramadır. Mənzilin ipoteka şərtləri. İlkin ödəniş 48 min manat, 10 illik 2642 manat, 20 illik 2111 manat ödəməklə bu mənzilə sahib ola bilərsiniz. Mənzilin nağd qiyməti 239.800 manatdır. Real alıcıya nağd alış zamanı endirim var. Ətraflı məlumat üçün və ya digər kvadratlarda mənzillər üçün əlaqə saxlaya bilərsiniz.